söhbət edəyəsiz. Buyurun. Biz bugün ümumilikdə ziynət barəsində danışdıq ki, bu xanımların ən çox sevdiyi bir mövzu idi və bəzənməyin həddi hüdudu naməhrəm önündə və ailə daxilində. Piercing barəsində qeyd etdi ki, ən çox gündəmdə olan mövzulardan və suallardandır. Ətriyyatdan istifadə necə olmalıdır xanımların cəmiyyətdə? Və saçın yəni şişirdilməsi hicab altından və bunun üçün müxtəlif vasitələrdən istifadə olması nə dərəcədə düzgündür və eyni zamanda da geyimin üzərini zinətləndirmək İslam cəhətdən qəbuldur, icazəlidir, yoxsa yox. Bütün bunlardan danışdıq və inşallah ki, gələcək proqramda da yəni buna bənzər bir suallar olsa biz cavablandırmağa hazırıq Allahın izni ilə. Çox sağ olun. Dəvətimizi qəbul etdiyiniz üçün təşəkkür edirəm. Son bir dəqiqə qalıb, əgər nəsə əlavə etmək istəyirsə, buyurun. Mənim ümumilikdə hər iki tərəfə, həm təbliğatçı xanımlara, həm də İslamda yeni olan, hicabla yeni tanış olan xanımlara və yaxud da hətta hicabla tanış olmayan yəni xanımlara son olaraq bunu demək istəyirəm ki, istər yəni fəlsəfəsini bildiyi, istərsə də fəlsəfəsini bilmədiyi, şəriət hökmləri Allahın tərəfindən qoyulan bir qanunlardır ki, hədis və Qurandan çıxarış olunub və bizi yaradan Allah olduğu üçün bizim təbibimiz də Allahdır. Allah ən gözəl şəkildə bilir ki, biz nəyi nə cür istifadə etmək. Necə ki, biz insanlar hətta bir cihaz düzəldəndə onun istifadə qaydası üçün bir kitabça qoyuruq üzərindəki düzgün istifadə olunmadığı zaman vaxtından tez körlanır. Məhz şəri məsələlər də bunun üçün Allah tərəfindən qoyulub ki, biz yaşayış tərzimizi də Allahın dediyi qanunlara əsasən tərtib və təşkil edək. Və mütləq ardıcan geçsinlər. Bilmirlərsə, yəni maraqlansınlar və bilirlərsə daha dərindən öyrənməyə çalışsınlar və əməl etməyə çalışsınlar. Çünki əgər insan şəriəti bilməsə, yəni bir ömür yaşadığı surətdə hətta ibadət etsə belə, bəzən ibadətləri puça getmiş olur və bəzən haramın mürtəqib olmuş olur. Bəzən hətta öz məhrəmi ona haram ola bilər, əgər hər hansı bir hallar baş versə şəri cəhətdən. O yüzden de şəriətin ardıcan geçsinler. Yani şəriəti yüngül tutmasınlar inşallah. Ümumiyyətlə, qadınların şəri cəhətdən geyimlərinin xüsusiyyətləri haqqında bizə izah eləyərdiniz ki, necədir və şəriət bizə necə qaydalar qoyub bu hicabı geyinmək üçün? Bəli. Bismillahirrahmanirrahim və bihi nəstəyin. İlk növbədə bunu qeyd etmək istəyirəm ki, mövzumuz əsasən qadınlarla bağlı olduğu üçün bu mövzuda qadınların geyimi mövzusu da ən gündəmdə olan və ən çox bu barədə suallar olunan bir mövzudur. Və qadınların əksəriyyəti müxtəlif zəminlərdə sual verirlər. Ümumilikdə ən gözəl yəni cəhəti budur ki, sualınızın indi qeyd edəcəyimiz xüsusiyyətlərin içində ümumi olaraq bir müsəlman qadınının geyimləri hər nə cür olmalıdırsa keyfiyyəti qeyd olunur. Şəri cəhətdən bildiyimiz kimi ümumilikdə bu nöqtəni xüsusilə vurğulamaq istəyirəm ki, hər bir dinin özünə uyğun geyim tərzi var. Və müsəlman qadınlarının da İslam şəriəti hökmlərinə uyğun geyiminin xüsusiyyətləri var ki, ən birincisi budur ki, bədəni örtüsün. Yəni bədən əzalarını örtmüş olsun. İkincisi zinətli olmasın, yəni bəzək və düzəkli olmasın. Və üçüncü nöqtə bundan ibarətdir ki, naməhrəmi cəlb edən olmasın. Yəni, biganə şəxsləri, ona məhrəm olan kəslərdən qeyri şəxsləri cəlb edən, diqqətini cəlb edən tərzdə olmasın. Və dördüncü və önəmli nöqtə budur ki, fəsad törətməsin onun geyimi. Yəni, yaşadığı cəmiyyətdə insanları fəsada doğru çəkməsin. Və mübah olsun geyini, yəni qəsbi olmasın. Mübah yəni haram olmasın, qəsbi olmasın, kiminsə əlindən alınmış və yaxud haqqı ödəməmiş bir geyim olmasın. Əlbəttə biz yəni şəriətdə haram, vacib, müstəhəb, məkruh və mübah sözlərinin çox istifadə olunduğunu görürük ki, əksəriyyət bununla yəni tanışdı, amma tanış olmasalar yenə də gələcək bəhslərdə biz qeyd edərik bu barədə.
6-cı nöqtə bundan ibarətdir ki, kişilərə xas olan geyim tərzindən istifadə etməsin. Hansı ki, bir geyimi xanım geyinsə, ona qəribə baxışlara baxarlar ki, bu kişilərə xas bir geyimdir, kişiyə aid olan bir geyimdir onun cəmiyyətində. Və digər nöqtə budur ki, təhrik edici olmasın. Yəni, diqqətləri cəlb edən və təhrik edici olmasın. 8-ci və ən önəmli və cəmiyyətdə insanların çox da diqqət etmədiyi nöqtələrdən biri budur ki, müsəlman qadının geyimlərinin xüsusiyyətlərindən kafirlərə xas geyimlərdən olmasın. Yəni, zəhmət olmasa nümunə deyərdiniz bu haqda, necə yəni kafirlərə və qeyri-müsəlmanlara xas geyim? Bəli, mən 9-cu nöqtəni də vurğuladıqdan sonra ikisini bir bahəm qeyd edərəm ki, bunlar təqribən bənzərdir. 8-ci nöqtədə qeyd olunur ki, kafirlərə xas geyimlərdən istifadə olunmasın. Amma 9-cu da qeyd olunur ki, yəni İslam mədəniyyətinə yad olan mədəniyyətlərdən və yaxud düşmən, İslam cəhətdən düşmən hesab olunan şəxslərin geyimlərindən və yaxud da azğın cəmiyyətlərin geyimlərindən istifadə olunmasın. Nümunələr də, yəni mən məxsus bir ölkənin adını çəkmək istəmirəm. İndi elə bir dövr və əsrdir ki, hər bir insan, yəni internet vasitəsilə özü də araşdıra bilər ki, kafir dediyi də hansı ölkələrdə kafirlər yaşayırlar və hansı xas geyimləri var. Məhz bəzi ölkələr var ki, yəni Allahpərəst deyirlər əhalisinin əksəriyyəti. Onların xüsusi geyimləri var və bu xüsusi geyimlərdən müsəlman qadın gərək istifadə etməsin. Yəni bu geyimlər hal-hazırda bəli, müsəlman qadınların arasında yayılmış geyimlər. Bəli, istifadə olunan geyimlər də var açığı. Və bundan əlavə başqa mədəniyyət dediyimiz zaman müxtəlif nümunələr biz görə bilərik ki, mən əvvəldə də vurğuladım ki, hər bir din və məzhəb özünə uyğun ayinlərə sahibdir və özünə uyğun geyinir. Biz bunu hətta məsələn məsihilərdə, yəhudilərdə də görə bilərik, onların məsələn özünə xas geyimləri var və bizim də İslamda olduğumuz üçün müsəlman olaraq özümüzə xas bir geyim tərzimiz olmalıdır. Nəinki biz onlara təqlid edək və onların geyimlərindən istifadə edək. Və bunun bir nümunəsini qeyd edə bilərəm ki, məsələn, şeytanpərəslərin özünə xas geyim tərzləri, hətta saç rəngləri, hətta makiyaj üsulları belə var. Və müsəlman qadın bunlardan istifadə edə bilməz öz geyimlərində. Bəhsimizin davamın qısa bir fasilədən sonra bunu daha geniş formada bizə izah edərsin. Çox sağ olun. Keçək o birisi sualımıza. Deməli, soruşublar ki, hicabın həddi və hüdudları necə olmalıdır? Hara qədər və nə şəkildə örtülməlidir qadının bədəni? Şəri cəhətdən bunu deyərdi, zəhmət olmasın. Bəli. Demək olar ki, cəmiyyətdə insanların ən çox sual verdiyi, çaşqınlığa düşdüyü və çətinlik çəkdiyi mövzulardandır. Nəyə görə? Çünki hal-hazırda yəni istehsal edən yəni şəxslərin özləri də öz zövqlərinə uyğun hicab istehsal edirlər. Yəni öz zövqlərinə uyğun zehinlərində hansı zövqü daşıyırlarsa, o zövqə uyğun hicablar istehsal edirlər və şəri kitabı açıb tam şəri kitablarda buyurulduğu kimi istehsalla məşğul olmadıqları üçün. Tutaq ki, cəmiyyətdə hər hansı bir xanım yeni hicaba gəlir və istəyir ki, bir hicab dükkanına getsin, mağazasına getsin və orada qarşılaşdığı geyimi kamil bir geyim hesab edir. Bu nöqtəni qeyd etmək istəyirəm ki, yəni şəxsin bir tək özündən asılı olmur. Həm də cəmiyyətin ona təqdim etdiyi, istehsal etdiyi şeylər də, geyimlər də hicabı onlar üçün müəyyən edir. Amma biz ən başda bunu qeyd edim ki, bir müsəlman olaraq başda yəni şəri hökmlərə baxmalıyıq ki, bizim dinimizin şəriətində hansı şəkildə qeyd olunur. Və bunu vurğulayım ki, burada qeyd etdiyimiz nəzərlər də bizim öz nəzərlərimiz deyil, alimlərin, müştəhidlərin illərlə vaxt qoyub istinbat etdiyi, çıxarış etdiyi hədis və ayələrdən və digər məsələn mənbələrdən çıxartdığı yəni hökmlərdir. Yəni kiməsə belə gəlməsin ki, bu məsələn Kövsər xanımın öz xüsusi nəzəridir, öz səliqəsidir. Bunu qeyd etməyi vəzifə bilirəm özümə.
Və Qurana və hədislərə əsasən ki, çıxarışlar olunub şəriətimizdə, bu şəriətimizdə hicabın özünün həddi və hüdudları var. Əvvəldə də qeyd etdiyimiz kimi, ilk növbədə hicab budur ki, insanın bütöv bədənini örtsün. Nəinki bir tək başımı bağlayım, bu oldu hicab. Hicab bütöv bədəni örtsün, bilənglərdən əlin adi halda görünən hissəsindən qeyri bilənglərə qədər örtülməlidir və ayaqlar da həmçinin eyni zamanda bədən əzaları bilinməməlidir, qadının bədən əzaları bilinməməlidir. Parça bədəni bəli, göstərməməlidir, tol. Bəli, nəzik olmamalıdır, çox gözəl nöqtədir vurguladığınız. Nəzik olmamalıdır ki, bədənin dərisi görsənsin və yaxud əzaları görsənsin. Eyni zamanda indi sizin və yaxud da mənim üz həddimizin görsəndiyi miqdarda açıq qala bilər və eyni zamanda əllər açıq qala bilər. Amma qaldı ki, paltarın özünün quruluşu, məsələn, qısa olmasın, köynək geyinirsə şalvarla qısa olmasın, o qədər dar olmasın ki,